Bizim yandırdığımız da qazı da var, qazı da var. Rəhbərlik baxsın, görsün bu nələr yandırır. Görsünlər də bunu görsünlər. Belə uşaq bununla bunu saxlaya bilərəm əsgərlər. Gələcək nəsə saxlaya bilərəm bununla. Nəyə saxlamalıyam mən? Dəfələrlə hakimiyyətin qolumuza da sütlər məsumlar heç qəbul eləmədi bizi. Kanalımıza müraciət edən Cəllabad rayon Mehdi Hüseynzadə küçəsinin bir qrup sakinləri etiraz ediblər. Sakinlərin etirazına səbəb küçələrində qaz xətlərinin olmamasıdır. Onlar bildirir ki, rayonun bir çox yerlərinə dövlət tərəfindən qaz xətləri çəkilib. Onların küçələrinə isə çəkilməyib. Sakinlər məsələ ilə bağlı Azərqazın Cəllabad rayon filialına müraciət etdikdə isə sakinlərə xətlərin layihə əsasında çəkildiyini və buna görə də pul ödəməli olduqlarını deyib Azərqaz idarəsi. Sakinlər isə imkanları olmadığı üçün mavi yanacağa həsrət qaldıqlarını və zibillikdən müxtəlif tullantılar yığaraq yandırıb evlərini qızdırdıqlarını bildirir. Etirazçılar problemlə bağlı ölkə başçısı İlham Əliyevə və aidiyyatı dövlət qurumlarına müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin dilindən eşidək. Həsən Otomarxan Qurbanoğlu. Mən 3-cü küçə haqqında bu ailənin yaşadığı bir neçə dəfə rayon icra hakimiyyətində, qaz idarəsində, adətli təşkilatlarda həm bu ailənin belə acınacaqlı vəziyyətdə yaşamasının məlumatını vermişəm. Bu bütün adətli qurumlara bir neçə dəfə gedib və Həsən xidmətdə layihənin layihələşdirilməsinin ödənməsinə aid pul istəyiblər və bu da təbiidir. Amma dövlət belə bir ailələrin qazlaşmasına, kömək eləməsinə borcludur və hər vicdanı, qeyriyyəti olan məmur bu kütlə, bu həssə ailəni görüb əlin uzadıb ona kömək eləməlidir. Burada 3 dənə küçədir, üçündə də yoxdur. O bir mən yaşadığım küçədə qış aylarında da, bunu da qeyd edeyim, qış aylarında qazın verilməsində də verilməli yaxşıdır. Yəni orada da bir küçə çəkilib, haradasa 3 küçə həmin küçədən qaz götürür. Və mərkəz yox. Amma qazla küçənin olan arasında olan məsafəni siz gözünüzlə görəcəksiniz. Buradadır, haradasa 200 metrədir, nə qədərdir. Kərim Ova Güldəstəm İriş qızı. Mən 5 uşaq, yəni birinci qrup 50-li uşağım. 5 dənə də onun balası var. O da gəlinimdir, ikinci qrup 50-li. Yəni imkanım yoxdur qaz çəkdirməyə. Neçə dəfələrlə icra hikmətində olmuşam. Dəfələrlə Asanxı məsallının Asanxı xidmətində olmuşam. Lənkərana müraciət eləmişəm. Gəliblər, ölçüb biçiblər. Deyiblər 870 manat. Layihəyə verməlisən, 1300 manat da turbalara verməlisən. Ev başına, 7 ev ailə burada. Mənim də heç cür imkanım yoxdur. Dəfələrlə gedib qaz idarəsində də olmuşam. Deyiblər bizlik döyü, gedin oturun gözləyin, nə vaxta qədər gözləyəcəyik. Sağımızda da qaz yanır, solumuzda da qaz yanır. Solda da var, sağda da var, bir dərəm küsədə yox. Ağayev Yamin Timirxan oğlu Mehdi Hüseyn küsəsində yaşayırıq hal-hazırda. Neçə illərdir, bir 15 ilə yaxındır, hələ ki qaz yoxdur. Bütün küçələrdə qaz çəkilib, bir dənə burada yoxdur. Hansı təşkilatlara müraciət olunubsa, oradan at qazla qayıdıb. Yəni, icra hakimində də olmuşuq dəfələrlə, qaz idarəsində də hər tərəfdə, hamısı bir-birinin üstünə atıb. Xahiş edirik yuxarı təşkilatlardan bu uşaqların nəzərə alsın pandemiya dövründə. İmmunitetləri biraz güclü olsun. Bugün səhər bunların hamısını aparacaqlar əsgərliyə. Yəni ki, xahiş edirik bizim bu dərdimizə işə. Biz Mehdi Hüseyn küçəsinin sakin olaraq şikayətimiz budur ki, qazımız yoxdur. Yeni massiv olmağına baxmayaraq, demək olar ki, biz uzun müddətdir burada yaşayırıq. Adı yeni massivdir. Bu pandemiya dövründə, bu koronanın çətin vaxtında mən özüm körpə üzr istəyirəm. Bətnimdə mən korona tutdum. Yəni bu çətin vəziyyətdə soyuq sistemdə, yəni odun nə qədər yandıracaq? Həyətin ağacların yandırıq. Təbii sərvətimizi yandırıb, özümüzü istəyirik ki, soyuqdan nicat verək, o da alınmır. Sizə qurban. Biz aidiyyəti orqanlara dəfələrlə şikayət eləmişik. Gedirik qaz idarəsinə, deyirlər bizim dör, yəni bu xüsusi şirkətdə Azərqazlı xüsusi fodrat vasitəsilə çəkilir. Layihə nə vaxt gələcək, həmin vaxtda da sizin qazınız çəkiləcək. Biz də aidiyyatı orqanlara müraciət eləyirik, xahiş eləyirik, bizim səsimizə səs versinlər. Körpə uşaq böyüdürük, şəhid ailəsiyik, biz də şəhid vermişik. Keçən illərə şikayət verildi, bütün küçələr çəkildi, bir dənə bu büyük bir dənə bu zolağın, bu küçənin qazı çəkilməsi.
mən bacımın balası şəhid olub. Yəni biz keçənlər oktyabrın əvvəlləri qaz çəkildi bura. Həmin vaxtda biz məclisdə idik. Xəstələndik də, pandemiya da tutduq. Ev soyuq, şəraitsizdir. Bu körpə uşaqları, sabahın əsgərləridir bunlar. Bəs mən sabah vətənə oğul böyüdürəm. Məsələn bu gün bunu xəstə böyütsəm, o nə cür vətənə xidmət eləyəcək? İki oğul mən böyüdürəm. 4 dənə oğlu bu bacı böyüdür. Körpə başdılar, eləyə bilmirik. Xahiş edirik, səsimizə səs verin. Öz təminatımızla, xüsusi vəsaitimizlə də 1500 manata yaxın pul istəyirlər. Mən hardan gətirim 1500 manatı? Nə yardım almıram, nə pensiya almıram, bizim bir gecədən gəlirimiz yoxdur. Güclə bala özümüzü dolandırırıq. Neyini, körpənin nə cür yeməyinə verək, üzr istəyirəm, dərmanına verək, biz nə cür çatdıraq qaza pulu verək. Xahiş edirik aidiyyət orqanına bizim səsimizə səs versin. Bizim yanındırdıq. Dəfələrlə öz məhkəmiyyətində olmuşam və çıxdılar, Masum Əlvəç qəbul eləmədi bizi. Dırlandı uşaqların üstünə keçdi, getdi. Heç qəbul eləmədi. Yəni Alcı müəllim qəbul elədi, oraya bura zəng elədi. Heç Masum müəllim qəbul eləmədi. Bunlar da görsünlər, belə uşaq bununla bunu saxlaya bilərəm əsgərlə, gələcəkdə əsgər saxlaya bilərəm bununla. Nəyə saxlamalıyam mən? Gəlsin bizim də kiçik qaz səsinlər də. Abonent, biz qazadırıq, şotikimizin pulunu veririk, yandırdığımızı veririk. Dövlət şotuna çəksinlər də bizə də.